Orta təhsil müəssisələrində tədrisin yüksək səviyyədə təşkil edilməsi müəllimlərin bilik və pedagoji bacarıqlarının yüksək səviyyədə olmasından asılıdır. Odur ki, bu il müəllimlərin bilikləri sınağa çəkildi və sınaqdan müvəffəqiyyətlə çıxan müəllimlərdən biri də Xızır rayonu Mikail Müşfiq adına Giləzi tam orta məktəbinin ibtidai sinif müəlliməsi Samirə Cəbiyevadır. O Xızır rayonu Giləzi qəsəbə tam orta məktəbinin ibtidai sinif müəllimidir. 23 ildir ki, dərslərinə eyni məsuliyyət, eyni həvəslə hazırlaşır. Deyir, təkcə şagird yox, elə müəllim də dərsinə hazırlıqlı olmalıdır. Elə işini sevməyin nəticəsidir ki, sertifikasiya imtihanında ən yüksək nəticə əldə edən müəllimlər siyasında onun da adı var. İmtihandan 60, müsabiqədən isə 40 bal toplayaraq maksimum nəticə əldə edib. Deyir ki, imtihana düşən sualları bir saat içərisində cavablandırdım. Amma ehtiyatı əldən verməyib, yazdıqlarımı yenə də dönə-dönə yoxlayırdım. Və imtihan bitməmiş, cavabları yekunlaşdırıb, qiymətləndirmə prosesini başa vurdum. Ekrandakı nəticəni görəndə isə gözlərimə inanmadım. Bütün suallara düz cavabı yazmışdım. Bəzi müəllimlər şikayətlənir ki, suallar çətin idi, vaxt çatmadı. Ola bilər ki, həmin müəllimlər öz üzərlərində az işləyiblər. Yəni, mənə görə normal idi. Düzdür, hər səviyyədə var idi. Asan da vardı, orta da var idi, çətin də var idi. Mən MİQ imtihanlarında iştirak etdiyim üçün suallar mənə çox asan gəldi. Çalışıram ki, bu şərəfli və çətin məsuliyyətli peşənin öhdəsindən layiqincə gəlim. Ona görə də şagirdlərimə savadlı, vətənpərvər şəxsiyyətlər yetişdirməyə çalışıram. Öyrəndiyim yenilikləri şagirdlərimə ötürməyə çalışıram. Samirə xanımın uğurları təkcə onu yox, həm də şagirdlərini sevindirir. Samirə müəllim bizim ilk sinif rəhbərimiz olub. O bizə cəmiyyətdə necə davranmağımızı, özümüzü idarə etməyi, sağlam düşünməyi öyrədir. Çox yaxşı bir müəllimdir. Bizə hər bir şeyin sirrini açır. Misal, məsələləri, səsləri, hər bir şeyi bizə öyrədir. Qeyd edək ki, Samirə Cəbiyeva pedaqoji kolleci bitirdikdən sonra Xızıya təyinat alıb. Elə bu rayonda da ailə həyatı quraraq oğul uşaq sahibi olub. Ramiz Ramazanlı, Polad Tahirov, İTV Xəbər, Xızı.